Bizim borcumuzun, alacağımızın cemi 3 milyon 808 bin dolar idi. 2 milyon 900 neçe bin dolar bize para göçürüldü. Ben bunu prokurorlukta evraklarıyla verdim. 900 neçe bin dolar, 960 neçe bin dolar siyazende bizim alacağımız kaldı. Ben Arslan Bey vasıtasıyla bütün bu gümrük beyannamelerini, bütün kağızları, hesapları, hesabatları verdiğimde mahkemeye başvurduk. Arızamızı ilettik. Ben özür istiyorum. Siz ona kadar bak borç 3 milyon 800'üydü. 2 milyon ne kadar ödediler? 2 milyon 900 küsür bin dolar. Hemen anlatayım. Hemen anlatayım. 2 milyon 900 bin dolar geldi. Dedim ki Kirve, bu paranın kalanı niye gelmiyor? Dedi ki bunun kalanı artık ödenmeyecek. Dedim niye ödenmeyecek? Azerbaycan'ın sahipleri çok büyük rehberlerdir, çok yüksek seviyededir. Ona göre ki ben artık kalan parayı onlardan... Siyazen broylerin. Ben artık kalanını onlardan isteyemem, ödemeyecekler. Sakın ağam sakın bu parayı onların özünden istemeye gelme. Azerbaycan'da mafya var. Bu mafya seni orada mahveyler. Bu firmanın başçıları seni mahveyler. Kalan parayı unut. Bu fikirlər bugün vəkil Aslan İsmailov və Əmrə Pil şirkətinin rəhbəri Ömür Oralın iştirakı ilə keçirilən mətbuat konfransında səsləndirildi. Konfransı giriş sözü ilə açan vəkil Aslan İsmailov müdafiə etdiyi Əmrə Pil şirkətinin rəhbəri Ömür Oralın uzun müddətdir ki, Xəmsə MMC-nin rəhbəri Mürvət Həsənlidən alqı-satqı müqaviləsi üzrə yaranmış 1 milyon 700 min ABŞ dolları məbləğində borcu ala bilmədiyini söylədi. Bununla əlaqədar müvafiq orqanlara müraciət etdiklərini dedi. İşin qısa halları isə ondan ibarətdir ki, Əmrə Pil şirkəti Siyazan Broiler ASC-yə damazlıq yumurta satmış. Həmin yumurtaların pulları isə Siyazan Broiler ASC tərəfindən Mürvət Həsənliyə verilmişdir. Siyazan Broiler ASC tərəfindən 3 milyon 800 min ABŞ doları Mürvət Həsənliyə verilsə də, sonuncu Əmrə Pilç şirkətindən puldan 2 milyon 100 min ABŞ doları ödəmiş, yerdə qalan 1 milyon 700 min ABŞ dollarını isə verməyərək bildirmişdir ki, Siyazan Broiler ASC bu pulları ödəməkdən imtina edir. Əmrə Pilç şirkətinin rəhbəri Ömür Oral bu pulları tələb etmək üçün Azərbaycana gələcəyini və lazım instansiyalara şikayət edəcəyini bildirdikdə, Mürvət Həsənli cavabında bildirmiş ki, Siyazan Broiler ASC ölkə prezidentinin yaxın qohumlarına məxsus olduğundan bu şirkətə qarşı hər hansı addım atla bilməz və Ömür Ural belə səhv etsə dərhal həbs ediləcək. Beləliklə də Mürvət Həsənli Ömür Oralın Azərbaycana gəlişinin qarşısını almış və Əmrə Pil şirkətinə çatası təxminən 1 milyon 700 min ABŞ dollarını qanunsuz şəkildə ələ keçirmişdir. Ömür bəylə biz səhər tezdən təxminən 19-10 yaş olduq yenə korrupsiya qarşı baş mübarizə idarəsi mühüm işlər müstəntiqi Tural Aslanovun yanında. Tural Aslanov hər dəfə bizlə görüşündə bizə deyirdi ki, rəhbərin görüşü var ki, bunu səssiz, səmirsiz həll olunsun. Çox yaxşı, bizim də istədiyimiz o. Biz təxminən yarım gün Ömür bəyin mən yanında oldum, nümayəndə kimi Ömür bəy izahat verdi. Sənədlərindən hamısını bir daha müstəntiqə, mallar necə verilib, hansı partiyalardan, borc necə yaranıb. Borc iki yerdən yaranıb. Təxminən 900 min borc Siyazan Broilerindir və Mürvətin özünün 700 minə yaxın borcu var. Daha sonra göstərilən 1 milyon 700 min dollar borcun qarşılıqlı razılaşma ilə 1 milyon 300 min dollara qədər endirilməsinə baxmayaraq, qarşı tərəfin borcu hələ də ödəmədiyi haqda məlumat verildi. Bizdə ki, müqavilə var. O borcun etirafı. Burada. Bak, 1 milyon 300. Ona görə ki, 900 siyasən broilerdən olubdu. 600 nə qədər min xəmsənin özünün olubdu. O prokurorluqda kimzalananda bu ikisini birləşdirdi. 1 milyon 300-ə razılıq verdi. Ömür bəy də razılaşdı ki, mən razıyam, bağışladım. Ondan bu günə, yəni minimum alacağı 1 milyon 300-dür. Amma araşdırma, prokuror araşdırma aparsa 1 milyon 500-dən artıq pul ortada var. Mən əminəm ki, nə Kamran Əliyev bu qərarı özü qəbul edir, nə Zakir Qaralov özü qəbul edir. Bu qərarı onlara qəbul elətdirən, bu işi dayandıranlar var. İndi Mürvət Həsənlinin arxasında durub irəli ötürüblər. Mənim davam Mürvət Həsənli ilə deyil.
Mürvet Hasan'ın arkasında duranlardan biri. Prezidentin İctimai Siyasi Şöbəsinin müdürü Əli Həsənov. Ona görə ki, mən bunu hardan deyirəm. Əli Həsənovun nəzarətində olan bütün mətbuat orqanları gecə gündüz məni söylürlər. Ortada Mürvet və Əli Həsənovun mirzələri. Mən bununla bağlı ölkə prezidentinə müraciət eləmişəm. Bununla bağlı birinci vice prezident təyin olunan günün səhərsi Mehriban xanım Əliyevaya müraciət eləmişəm. Mən yenə də inanıram ki, yəni bu ölkədə bir adam çıxacaqdır ki, deyə bunu eləmək olmaz. Bu qəddər həyasızlıq olmaz. Çıxış edən Ömür Oral isə Mürvət Həsənli ilə biznes əlaqələrindən və problemin yaranma səbəblərindən danışdı. Konunun devamına gəlincə, Mürvət Həsənlinin bana borcu aslı Siyazen Broiler'e dayanıp. Biz Siyazen Broiler ile 2013. ilde tanış olduk. 2013 yılı April ayında. 2013 yılı April ayında ticarete başladık. 2013 bitti. 2014'te mukavele bağladık. Bitti. 2015'te mukavele bağladık. 2015 Haziran ayına kadar çalıştık. 2015 Haziran ayında Azerbaycan'da gazetelerde bir haber yayımlandı. Biz işte Ermeni mahsullerinin yumurtalarından türeyen tavukları yiyirik. Bize Ermeni monopolyası, Ermeni. Neyse biz bu olayın çok üzerine gitmedik ve biz Emre Piliç olarak Azerbaycan'a satışımızı durdurduk. Diğer firmalarımız da üretici olduğu için Orallar AŞ olarak satışlarımıza devam ettik. Buna Siyazen Broiler de dahil. Çünkü Orallar AŞ'nin de Garanti AŞ'nin de istihsali devam ediyor idi. Bu firmalar da başka ülkelere satış yapıyorlar idi. O ülkeleri o dayandırıp buraya çevirdik. Emre Piliç'in satışlarını da başka ülkelere yönlendirdik. Ben önce Emre Piliç'in bu iddia edilen Ermeni ortak yapısına bir geleyim. Emre Piliç'in ortakları Ermeni diye anılan ortakları Türktür. İsimleri Ermeni ismidir. Türkiye Cumhuriyeti kimliği taşımaktadırlar. Türkiye Cumhuriyeti TC kimlik numaraları vardır. Doğum yerleri İstanbul'dur. Ve Ermenistan'ı hiç gitmemişlerdir. Pasaport olarak da araştırılabilir, isim olarak da araştırılabilir. Ermenistan'a hiçbir şekilde gitmemişlerdir. Ben aynı dili konuştuğum, bir millet, iki devlet dediğimiz bir ülkenin ihtiyacı varken neden başka ülkelere mal satayım? Benim için önce Azerbaycan gelir. Temelimde aslında zaten Azerbaycan kökleri var. Benden istendiği müddetçe, ben kimseyi mecbur kılmıyorum. Benden istendiği müddetçe ben Azerbaycan'a mahsullerimi satarım. Bir gün olur istemezlerse o zaman ben de başka ülkelere mal satarım. Ticarettir bu. Al gülüm ver gülüm. Bunun daha başka ötesi yoktur. Kimse kimseye zorla ticaret yaptırmıyor. Yapmak da zaten. Kanunlar var.